76. xutbənin ikinci hissəsində Həzrət buyurur ki, vəstana və məhzuran o insanın, yaxşı insanın barəsində danışır, deyir və əmlə salihən, salih əməl eləyir. İqtəsəbə məxzurən xeyirli şeyləri özləri üçün qazanc eləyir və istənəbə məxzurən və pis şeylərdən istinab eləyir. Və rəma qərəzən özü üçün bir məqsədi nəzərdə tutub, o məqsədə uyğun hərəkət eləyir. Məqsədsiz heç bir işi yoxdur. Çünki məqsədsiz olan işlərin əksəriyyəti bihudə işdir və yaxud demək olar ki, hamısı bihudə işdir. Bu da bütün işlərin hamısında məqsədi vardır. Və əhrəzə ivəzən elə bir iş görür ki, 100% bilir ki, müqabilində bunun əvəz vardır. Yəni, əvəzdən və məqsədlik, yəni Allah-u Teala'nın istəyi var burada. Allah-u Teala buna əvəz və mükafat verirsə, deməli 100% bu əməl olması əməldir. Və kabərə həva, bu insan həmişə öz həvayı nəfsi ilə mübarizə eləyir və kəzdəbə buna və arzularının hamısını təkzib eləyir. Arzularına deyir ki, sən yalancısan və məni aldadırsan. Cəalə səbrə mətiyyətə nəcati, səbri gətirib özünün, demək olar ki, nicat tapmağından ötəri mini qərar veribdir. Və təqva uddətə vəfatı, təqvanı da gətirib öz vəfatının, ölümünün azuqəsi və tuşəsi nəyibdir, qərar veribdir. Fətəzəvvədu fəinnə xeyrə zadə ət-təqva, Quran-ı Kərim buyurur ki, artırın, tuşə yığın, azuqə yığın ki, azuqələrin ən xeyrisi təqvadır. Rəkibət təriqətəl qərra çox aşkar olan bir yolundan hərəkət edir. Əl-məhzətəl bəza işıqlı yolundan hərəkət edir. İxtənəməl məhələ və bütün imkanatların hamısını qənimət bilir. Mümin, əl-müminu kəyiz, mümin gərək zirəng ola. Yəni, bütün o boş vaxtlarından, bütün fürsətlərindən hamısından səmərəli istifadə eləyə. Kəzrət də vurur ki, İxtənəməl məhələ bütün o imkanatlardan, boş zamanlarından, vaxtından nəyir? Qənimət kimi istifadə edir, faydalı istifadə edir və badərəl əcələ özü də əcəlindən ötürü tələsir və təzəvvədə minəl əməl və hər gün, hər anda əməlindən nəyir? Artırır. Ki, Həzrət əməli salih insanın sifətlərindən danışırdı və bu bir neçə dənə şeyə işarə elədi ki, bunlar əməl salih olan adamda olar və hər bir insan gələk bu cürə əməllər eləsin. 77-ci xütbə bir cümlədən ibarət olan bir xütbədir və o xütbə Əl-Əleyhisselamın bənüməyyə nisbət dediyi sözdür ki, elə bu zimlən onu da ərz edək xidmət üzrə. Bizim Quranda ayə varımızdır, Həzrəti Peyğəmbər bir yuxu görmüşdü, yuxuda elə bil ailəndən sonra narahat oldu. İsra surəsinin 60-cı ayəsi ki, bu elə çox narahat idi, qəmli idi, qəmcin idi. Cənab Cəbrəl gəldi, bu ayəni gətirdi ki, və mə cəəlnər rüya əlləti ərəynakə illə fitnətən linnas. Səni ki, o yuxu gördün, biz o yuxunu sənə göstərdik, cəmatı imtihan eləməkdən ötürü. Həzrət Peyğəmbər yuxuda bir dəstə insanları görmüşdü ki, meymunlar kimi atlanırlar Peyğəmbərin mənbərinə çıxırlar və cəmatı geri qaytarırlar, məsciddən uzaqlaşdırırlar. Belə bir yuxu görmüşdü. Su ayıldı, narahat idi. Və Həzrəti Peyğəmbərə Cənab-ı Cəbrəl nazil oldu, buyurdu ki, o yuxunu ki, biz göstərdik sənə Allah Teala deyir. Bu, yəni imtihan idi və şəcərətəl məlunətə fil-Quran
ve nuhaffifuhum fema yazidhum illa tuğyanen kebira. Ve o Kur'an-ı Kerim'de olan şəcəri-i məlunə, yani məlun lənətlənmiş ağac, o da cemaat için bir imtihandır ki, əksər müfəssirlərimin hamısı deyir ki, şəcəri-i məlunə deyəndə Bəni Üməyyə nəzərdə tutulur. Necə ki, Hazreti Musa'nın qovmunda Samirinin nəzərdə tuturdu. Bəli, bunlar hamısı, istər bu Bəni Üməyyə olsun və bu cürə məsələlər olsun, bunlar hamısı insanlar üçün nədir? Bir dənə imtihandır və biz onu, onları qorxuduruq. Onlar da bu məsələlərdə demək olar ki, Bəni Üməyyə və onların tərəfdarları amma ancaq ne edəcəklər? Tüğyanların, zülümlərin biraz da artıracaqlar. Amma əslində bunlar bir imtihandır cəmaat üçün ki, cəmaat imtihan olunsunlar bu tüğyangərlərin qarşısında. Necə dayanacaqlar və həqdən necə müdafiə edəcəklər və bu imtihandan necə çıxacaqlar. Ki bu haqq qəsb eləməlik, hətta Peyğəmbərin zamanında Peyğəmbəri yuxuda da görmüşdü və ayə də ardıcan gəlmişdi ki, Həzrəti Əlinin Peyğəmbərdən sonra bu cürə həqqin qəsb edəcəklər. Əli əleyhissalam da bu bir cümlə ilə bura münasibət bildirir, buyurur ki, İnnə Bəni Üməyyə ləyüfəvviqunəni Turasə Muhammedin sallallahu aleyhi və aleyh təfviqa. Demək olar ki, Bəni Üməyyə Həzrəti Peyğəmbərdən mənə yetişən işlərin hamısın, demək olar ki, mənim əlimdən alıblar, məni o işdən məhrum edirlər, mənə çox cüz'i o hissələrdən mənə ona qaytarırlar, verirlər. Amma vəllahi and olsun Allaha ləyin bəqitu ləhum lənfuzənnəhum nəfsən ləhamil rizamı təribətə. Bir and olsun Allaha, əgər mən qalsam və yaşasam, o haqqı onlardan alacam və haqqı qaytaracam yerinə. Eyni ilə qəssabların əlindən düşüb torpağa bulaşan əti necə təmizətdən ayrı qoyarlar ki, bu təmizətdir, bu bulaşmış ətdir. Eyni ilə mən onların o çirkin əllərindən həqq olan, təmiz olan, paş olan irisi alıb qırağa qoyacam və onları bu haqdan məhrum edəcəm. Və sallallahu aleyhi və səyyidina və nəbiyyina və alihi tahirin.